Yenidən qurulan Füzuli şəhərinə isə yaxın vaxtlarda keçmiş məcburi köçkünlərin daha bir qrupu yola salınacaq. Bugün qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsində yurtlarına qayıdacaq ailələr arasında püşkətma keçirilib. Püşkətmada 147 ailə iştirak edib, onlardan 57-si 2 otaqlı, 75-i 3 otaqlı, 15-i isə 4 otaqlı mənzillə təmin olunub. Həmin ailələr indiyə də Respublikanın müxtəlif ərazilərində müvəqqəti məskunlaşıblar.